bioloji tənzimləyici terapiya vasitəsilə orqanizmin özünü müdafiə sistemlərinin pozulmuş funksiyalarını bərpa etmək və xəstəliyin səbəbini aradan qaldırmaq. Bəyək hərəkət sisteminin degenerativ xəstəliklərindən orqanizmə heç bir ziyan vurmadan xilas olmağın üsulları bronki xəstəliklərin, o cümlədən bronkial asmanın müalicəsində əsas rol oynayan bioloji tənzimləyici terapiya. Bioloji tənzimləyici terapiyanın köməyi ilə şəkərli diabetin yaratdığı bir çox fəsadları aradan qaldırmaq. Akademik təbabətdə sağalması çətin olan uşaq allergik xəstəliklərinin müalicəsi. Müxtəlif xəstəliklərin səbəblərinin araşdırılmasında mühüm rol oynayan qaranlıq sahəli mikroskopiya müayinəsidir. Sağlam həyat tərzi keçirən ömrü sağlam yaşar. Deyilənlərin hamısı Bioloji Təbabət Klinikasında. Bioloji Təbabət, 21-ci əsrin təbabəti. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bioloji Təbabət verilişi efirdədir. Bugün səssiz qatil adlandırılan və hər il milyonlarla insanın ölümünə və o qədər də insanın əlilliyinə səbəb olan bir xəstəlikdən, arterial hipertenziyadan danışacağıq. Qonağımız isə Bioloji Təbabət Klinikasının kardioloqu, çox sağlamlı bir mütəxəssis, xarici ölkələrdə təhsil almış, eyni zamanda Türkiyənin nüfuzlu universitetlərindən biri olan Ege Üniversitetinin kardiologiya bölməsində bir ildən artıq çalışmış bir mütəxəssisdir. Qonağımız Aynur Məmmənovadır. Aynur xanım, xoş gəlmişsiniz. Sağ olun. Aynur xanım, Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, hər il 9 milyon insan arterial hipertenziya fəsadlarına görə dünyasını dəyişir. Və bu qədər də insan və bəlkə də bundan da çox insan onun fəsadlarına görə əlil vəziyyətinə düşür. Və bu xəstəliyi ümumiyyətlə hal-hazırda sağlamlıqda olan qlobal krizis adlandırırlar. Ümumiyyətlə, bu cür problemlərə səbəb olan bu xəstəlik haqqında istəyirəm daha geniş danışaq. Arterial hipertenziya nəyə deyilir? Ümumiyyətlə, təzyiqin hansı dərəcədə qalxması artıq yüksək təzyiq adlanır? Buyurun. Belə qeyd edim ki, hipertoniya xəstəliyi arterial təzyiqin normadan yuxarı olmasıdır. Ümumiyyətlə, arterial təzyiq nədir? İlk öncə onu qeyd edim. Arterial təzyiq ürəyin orqanizmi qanla təmin etmək üçün istifadə etdiyi gücüdür. Normada arterial təzyiq 140-90 mm civə sütununa qədər olmalıdır. Əgər 140-90 mm civə sütunu və daha yüksək rəqəmlər olarsa, bu zaman hipertoniya xəstəliyindən danışırıq. Lakin bunun üçün yəni arterial təzyiqi ölçərkən gördüyümüz hər yüksək rəqəm hələ hipertoniya xəstəliyi demək deyil. Bunun üçün təzyiq öncə düzgün şəkildə ölçülməlidir. Yəni xəstə müayinə olmadan ən az 15 dəqiqə sakit rahat oturmalıdır. Spirtli içki, siqaret qəbul etməməlidir. Həmçinin çay, kofe, yəni kafein içəcəklər qəbul etməməlidir. Xəstənin qoluna uyğun düzgün manjet seçilməlidir və bundan sonra düzgün şəkildə həkim tərəfindən 3 dəfə ayrı-ayrı vaxtlarda təzyiq ölçülüb və yüksək rəqəmlər görülərsə, bu zaman hipertoniya xəstəliyindən söhbət gedə bilər. Həmçinin onu da qeyd edeyim ki, arterial təzyiq ölçülən zaman 2 rəqəm qeyd edilir. Sistolik təzyiq, buna el arasında yuxarı təzyiq də deyilər və diastolik təzyiq aşağı təzyiq deyə qeyd edilir. Yəni fərq etməz. Bu 2 rəqəmdən hər hansı birinin yüksək olması artıq o diaqnozu qoymaq üçün bizə kifayət edir. Bir rəqəm yüksək, digər normal ola bilər, amma biz yüksək rəqəmi götürürük. Demək, arterial təzyiqi ölçmək üçün bir neçə dəfə təkrarlamaq şərtdir. Bəli. Və bu nəyə görə yəni belə bir qayda qoyulub? Ola bilsin ki, xəstə bəlkə də stres vəziyyətində ola bilər, həyəcandan da qalxa bilər, deyilmi? Bəli, müxtəlif dəyişik hadisələr müşahidə olunur. Ona görə, çünki bəzən ola bilər ki, xəstə həkimin qəbuluna gələn zaman arterial təzyiq ölçüldükdə çox yüksək rəqəmlər qeyd olunur. Lakin qeyd edir ki, mən indiyə qədər evdə heç vaxt, yəni hər zaman təzyiqimi ölçəndə düzgün şəkildə ölçürəm, amma heç vaxt yüksək olmur. Buna ax xalat sindromu deyirik. Yəni istər-istəməz stres həyəcan keçirdir. Bəzən həssas insanlar olur, hər hansı bir xəstəlik aşkar olunacağından qorxurlar. Bu zaman stresdən təzyiq yüksələ bilir. Və yaxud da əksinə olur. Xəstə qeyd edir ki, evdə hər zaman ölçürəm, təzyiq yüksək olur. Həkim qəbulu zamanı ölçüləndə yüksək olmur. Bunun iki səbəbi ola bilər. Bir, evdə düzgün ölçülməyə bilər. İkincisi isə maskalanmış təzyiq də ola bilər. Yəni həkim qəbulu zamanı bəzən təsadüf ölçüm zamanı normal da qeyd oluna bilər. Bəs ümumiyyətlə hansı qolda ölçülməsinin bir mənası varmı? Bəzən deyirlər daha çox sol qolda ölçülməsi düzgündür. Əslində arterial təzyiqin düzgün ölçülmə qaydası hər iki qolda bir dəqiqə arayla iki dəfə təkrar ölçülməlidir. Yəni, bu ən düzgün haldır. Çünki nəyə görə bəzən qollarda, damarlarda müxtəlif iltihabı proseslər ola bilir. Bir qolda təzyiq ölçüldü, yəni nəbz solunduğu halda digər qolda ölçülməyə bilər. Yəni, əgər biz bir qolda təzyiqə baxırıqsa, hər hansı bir patologiyanı qaçırmış ola bilərik. Səhv eləyə bilərik. Yəni, səhv eləyə bilərik. Yəni, bir qolda bəzən yüksək, digərində normal da ola bilər. Yəni, bunlar damar problemləridir.
Bunları nəzərdən qaçırmamaq üçün hər iki qolda bir dəqiqə arayla iki dəfə təkrar ölçülməlidir. Aynur xanım, bəs bax bu cür ağır xəstəliyin səbəbləri nələrdir? Yəni burada istəyirəm irsiyyətin, ümumiyyətlə bizim ətraf mühitin, bunların hamısının rolunu ayrı-ayrılıqda qeyd eləyəsiniz. Arterial təzyiqin yüksəlməsinin ilk öncə onu qeyd edim ki, iki formada olur. Birincili arterial hipertoniya xəstəliyi, buna essensial hipertoniya da deyilir. Yəni 90% hallarda bu forma müşahidə olunur və hər hansı bir müayinə zamanı hər hansı bir səbəb tapılmır. Yəni bu daha çox irsiyyətə bağlı səbəblərlə müəyyən olunmuş olur. Və ikincili forma bu arterial hipertenziya yəni hər hansı digər xəstəliklər nəticəsində yaranmış olur. İlk öncə təzyiqin əmələ yüksəlməsinə səbəb olan risk faktorlarından qeyd edim ki, bura artıq çəki, az hərəkətli həyat tərzi, irsi meyillilik, 50 yaşın üstündə olma, kişi cinsi bu kimi faktorlar aiddir. Və bu faktorları ayrı-ayrılıqda qeyd etsək, yəni indi yəni texnik əsrində yaşayırıq. Çox təəssüf ki, işlərimizi oturduğumuz yerdən həll edirik və az hərəkətli həyat tərzi olur. Bu da yəni çəkinin artmasına, eyni zamanda xolesterinin yüksəlməsinə və təzyiqin yüksəlməsinə səbəb olur. Həmçinin qidalanma tərzimizə gəlirsə, yəni artıq çəki dedik ki, risk faktorlarından biridir və biz ümumiyyətlə Azərbaycan xalqı olaraq yağlı yeməkləri çox sevirik və bunlar da bizə xolesterin və artıq çəki olaraq geri dönür. Bu da eyni zamanda yenə də arterial təzyiqin yüksəlməsinə səbəb olur. Yəni, qeyd etdiyimiz faktorlar içində hər biri dəyişə biləcəyimiz faktorlardır. Sadəcə yaş və cinsdən başqa, yəni digər faktorları dəyişmək öz əlimizdədir. Həmçinin arterial təzyiqin yüksəlməsinə səbəb olan, qeyd etdim ki, ikincili hipertenziyanın əmələ gəlməsinə səbəb olan bir sıra xəstəliklər var. Bunlardan xüsusi şəkərli diabet xəstəliyini qeyd etmək istəyirəm. Çünki şəkərli diabet olan xəstələrdə çox zaman müəyyən müddətdən sonra mütləq arterial hipertenziya müşahidə olunur. Bu da nəyə bağlıdır? Çünki hər iki xəstəlikdə damarlar zədələnir. Şəkərli diabet zamanı damarlar zədələnir, damarların sərtliyi yaranır, elastikliyi itir zamanla və nəticədə arterial təzyiqin yüksəlməsinə səbəb olur. Həmçinin qalxana bənzər vəz xəstəlikləri zamanında yarana bilir. Yəni hormonal pozğunluqlara bağlı arterial təzyiqin yüksəlməsi müşahidə oluna bilər. Həmçinin böyrək xəstəlikləri zamanı böyrək damarlarının stenozu, yəni daralması müşahidə oluna bilər. Böyrək üstü vəzdə müxtəlif törəmələr müşahidə oluna bilər ki, bu zaman arterial təzyiqin yüksəlməsi halları müşahidə oluna bilər. Aynur xanım, istəyirəm çox sadə dildə, yəni xalqımızın başa düşdüyü bir dildə izah eləyək ki, ümumiyyətlə arterial təzyiq zamanı damarlarda nə baş verir? Yəni bunun patogenezi nədən ibarətdir? Yəni təzyiq deyirik. Əslində bu nə baş verir ki, təzyiq yüksəlir? Yəni belə gedir. Əslində bu fiziki qanundur. Normada yəni fiziki qanunlara uyğun olaraq qan damar divarında hərəkət edir və hansı bir səbəbdən damar daralarsa və ya buna yəni səbəb ola bilər ki, xolesterin pləkləri tuta bilir, qan laxtaları tuta bilir. Qan dar yerdən daha böyük təzyiqlə keçir. Və yəni fiziki qanunlara uyğun olaraq dar yerdən daha böyük təzyiqlə keçdiyi üçün arterial təzyiq yüksəlmiş olur. Deməli, əsas birinci şərt damarın mənfəzinin kiçilməsidir, daralmasıdır. Yəni damarın zədələnməsi. Həmçinin bu elastikliyi pozulur və damarın mənfəzi daralır. Damar da elastikliyini itirdiyi üçün artıq genişlənə bilmir. Hərəkət edə bilmir. Ona görə də artıq daha daralmış olur və arterial təzyiqin yüksəlməsinə səbəb olur. Bunu bir şlanqa bənzətmək olar damarları. Bəli. Necə ki, işlənmiş, bərkimiş şlanqdan damar, məsələn, suyu buraxdıqda o çətinliklə keçir. Eyni cürünə də damarlarımızdır. Bəli. Onun divarı bərkidikcə, qalınlaşdıqca və daraldıqca. Orada maniyyə yarandıqca, yəni bu zaman bu da nəyə bağlıdır? Tutaq ki, orqanizmdə ürəyimizin, beynimizin və digər orqanlarımızın qana ehtiyacı var. Çünki onların əsas qidası oksigendir və oksigen də qanla gedir. Və damar daraldıqda qan az getdiyi üçün oksigen də az gedir. Və həmin orqanlar qıcıqlanır və daha çox oksigen qan istəyir. Ona görə də məcburən qan daha təzyiqlə, daha böyük sürətlə həmin orqana doğru gedir. Deməli, qüsurlu bir dövran yaranır əslində. Ürək məlumatı alır ki, beyinə daha çox qan lazımdır. Və ona görə daha güclə işləməli olur. Bəs ümumiyyətlə bu xəstələr ki, bunlarda başlayır arterial hipertenziya, təzyiqin yüksəlməsi, bunlar hər hansı bir əlamətlərlə özünü biruzə verirmi? Yəni, insan necə hiss eləyə bilər ki, artıq təzyiqə meyilli insandır, tez yəni, həkimə müraciət etsin? Bəzi hallarda, bəli, arterial hipertenziya zamanı müxtəlif əlamətlər müşahidə olunur. Amma bu hər zaman olmur. Bəzən hallar olur ki, çox yüksək rəqəmlər ola bilər və heç bir şikayət olmaya bilər. Əslində bu pis hallardır. Əlamətlərin olması bizim üçün daha yaxşıdır. Yəni siqnaldır. Artıq əlamətlərə aiddir baş ağrı, baş gicəllənmə, qulaqlarda küy, burun qanaxmaları ola bilər, gözün önündə qara nöqtələr ola bilər, halsızlıq, zəiflik əlamətləri olur. Ən çox xəstələrin şikayət etdiyi əlamət
baş hissəsi, başda və ənsə nahiyəsində ağrıların olmasıdır. Bu zaman xəstə özündə narahatçılıq hiss edir, ən azından özü evdə təzyiqi yoxlayır və yaxud həkimə müraciət edir və xəstəliyin diaqnozu qoyulur. Lakin heç bir şikayət olmadığı hallarda bu daha pisdir. Ona görə də arterial hipertenziyanı lal qatil, gizli qatil adlandırırlar. Bir də çox vaxtı arterial hipertenziya nəyə görəsə məhz boyun problemləri ilə bağlayırlar. Əgər boyunda osteoxondroz varsa, hesab edirlər ki, mütləq bu insanın təzyiqi yüksək olacaq. Ümumiyyətlə, bunların bir əlaqəsi varmı? Yəni, boyunda olan problemlərin, əzələ problemlərinin təzyiqlə bir əlaqəsi varmı? Bəli, osteoxondroz zamanı, xüsusən də boyun fəqirlərinin osteoxondrozu zamanı arterial təzyiqinin çox vaxtlarda yüksəlməsinə rast gəlinir. Bunun da səbəbi nədir? Yəni, onurğa sütununda fəqərələrin kənar çıxıntıları var ki, bunların kənarı boyunca beynə gedən, beyni qidalandıran damarlar gedir. Və beyində müxtəlif mərkəzlər var ki, bizim hərəkətimizi, qidalanmamızı, tənəffüsümüzü, həmçinin də təzyiqin tənzim olunmasını nəzarət edən mərkəzlər var. Və bu fəqərələrdə problemlər olduqda, yəni osteoxondroz halları olduqda həmin bu damarlar sıxılır, daralır. Və yenə bayaq qeyd etdiyimiz kimi, yəni damarlar daralır, kifayət qədər qan getmir və oksigen getmir. Və həmin mərkəzlər, yəni məhz arterial təzyiqi idarə edən mərkəz qıcıqlanır və daha çox oksigen və daha çox qan istəyir. Və reflektor olaraq arterial təzyiqin yüksəlməsi müşahidə olunur. Ona görə belə xəstələrdə, yəni boyun problemi olan xəstələrdə bir çox hallarda müşahidə olunur arterial təzyiqin yüksəlməsi və təzyiqi salmaq kifayət deyil. Yəni belə insanlar olur ki, təsadüfi bir dərman üçün kifayət eləyəcək və əsas problem, yəni səbəb aradan qaldırılmalıdır. Ha, deməli, əgər xəstədə ikincili dediyiniz hipertoniya varsa, bəli, yəni tək ürəyin, damarın xəstəliyi deyil, digər orqanların damara təsiri nəticəsində hipertoniya varsa, digər orqanların müalicəsi aparılmasa, elə təzyiq dərmanları nə qədər içsələr də, yenə də təzyiqləri yüksək olacaq. Burada mən dərmanlara da xüsusi toxunmaq istəyirəm. Ümumiyyətlə, bəzi kimyəvi dərmanlar var ki, bunlar da təzyiqin yüksəlməsə səbəb olur. Bu, yatragen deməli, hipertenziya adlanır. Hansı dərmanlar içən insanlarda ümumiyyətlə daha çox meyillik olur təzyiq probleminə? Bəli, bir çox dərmanlar var ki, bunlara antibiotiklər də aiddir, qeyri-steroid dərmanlar aiddir və müxtəlif qızdırma salıcı dərmanlar aiddir ki, bu dərmanların istifadəsi zamanı arterial təzyiqin yüksəlməsi müşahidə olunur. Və həmçinin artıq arterial təzyiqdən əziyyət çəkən insanlar da və dərman qəbul etsələr belə, bu dərmanlardan istifadə edəndə artıq o dərmanların təsir mexanizmi pozulur. Yəni, təzyiq üçün dərman içsələr belə təsir göstərə bilmir. Və ümumiyyətlə, arterial hipertenziyanı çox vaxtı insanlar dözürlər, hətta kardioloqa müraciət etmədən özləri gedib əczaxanalardan dərman məsləhət eləyirlər. Bəs bu hipertenziya uzun müddət davam edərsə, hansı fəsadlara yol aça bilər? Bəli, günümüzün ən böyük problemlərindən biridir. Yəni, hər dəfə verilişlərdə, yəni çıxışlarımız zamanı bunu qeyd etməyə, marifləndirməyə çalışırıq ki, arterial təzyiq yüksək göstəriciləri olduqda bu sizi narahat etməyə bilər. Amma o demək deyil ki, o işini görmür, yəni orqanları zədələmir. Zədəliyir, gələcəkdə onun fəsadları meydana çıxır. Və siz qeyd etdiniz ki, hər hansı bir əczaxanalardan dərmanlar istifadə edirlər və bu biz həkimlərin ən yaralı yeridir. Təsadüfi bir dərmanı alıb içmək, yəni qonşumda təzyiq var idi, mən də içim həmin dərmanı, bu qətiyyən düzgün deyil. Çünki xəstəyə dərman təyin olunarkən hər bir xəstəyə individual təyin olunur. Xəstəlik yox, xəstə müalicə olunur. Bütün orqanizm, sistem nəzərə alınır ki, çünki istifadə olunan dərman bir orqana xeyrində digərini zədələyə bilər. Və siz bilmərsiniz ki, orqanizmdə hansısa bir başqa bir orqanizmin xəstəliyi var və yəni təzyiqinizi salınmaq istəyərkən başqa problemləri ortaya çıxarda bilərsiniz. Ona görə də düzgün deyil, yəni bu şəkildə dərman qəbulu istifadəsi düzgün deyil. Çox güman ki, burada xəstənin müayinəsi aparılır və müayinədən sonra xəstəyə hansı dərman daha yaxşıdır, o deməli təyin olunur, elə deyilmi? Bəli, orqanizm müəyyən olunur və qeyd edim mən fəsadlardan ki, yəni düzgün dərman müalicə qəbul etmədikdə və təzyiqi ciddi nəzarət olunmadıqda zamanla gələcəkdə fəsadlaşmalar, yəni ağırlaşmaları gətirib çıxarır ki, burada ürəkdə infarkt, işemiya halları ola bilər, beyində insult, yəni beynə qan sızma halları olur, böyrəklərin funksiyası pozulur, böyrək çatışmazlığı ola bilər, həmçinin gözdə görmə pozulur, körlüğa belə gətirib çıxarılan hallar olur. Bəs ümumiyyətlə, streslə çəki, bunlar nə dərəcədə təsir göstərir? Əsəb pozunluğu, bunlar özü sonradan gətirib arterial təzyiqin yüksəlməsinə səbəb ola bilər? Yəni, uzun müddət xəstədə stres, əsəb davam edirsə? Bəli, çox təəssüf ki, günümüzdə hətta ən çox da cavan insanlarda arterial təzyiqin yüksəlməsi halları müşahidə olunur.
və müayinələr aparıb araşdırılan zaman səbəb olaraq, yəni nevrogen səbəb ortaya çıxır. Yəni sinir-psixoloji səbəb faktorlar ortaya çıxmış olur. Bəli, təsir göstərir arterial təzyiqin yüksəlməyinə. Çünki qeyd etdik ki, sinir stres zamanı damarda daralma gedir və damar daralan zaman arterial təzyiqin yüksəlməsi halları müşahidə olunur. Xüsusən də qeyd etdiyim kimi, son zamanlarda, yəni cavan insanlarda daha çox müşahidə olunur. Həmçinin artıq çəki. Yəni, çəki artdıqca orqanizmdə piyələnmə artdıqca maddələr mübadiləsi pozulur, həmçinin qaraciyərin işi pozulur. Qaraciyərin işi pozulduqda orqanizmdə xolesterinin miqdarı artır. Yəni, çox zaman qeyd edirlər ki, kimdəsə xolesterin artıqsa çox yağlı yemək yemişəm, ona bağlıdır. Əslində, belə müəyyən olunub ki, son məlumatlara görə xolesterin yüksəkliyi varsa orqanizmdə, bu birbaşa qaraciyərin işinin pozulması deməkdir. Yəni piyələnmə nəticəsində qaraciyərin funksiyası pozulur, orqanizmdə xolesterinin miqdarı artır və xolesterinin miqdarı artan zaman damarların zədələnməsi müşahidə olunur ki, yəni damarlarda toplanır və damarların daralmağına və təzyiqin yüksəlməyinə səbəb olur. Yəni əslində biz yağlı yemək yeməyimiz normaldır, yeyə də bilərik. Əlbəttə daha az istifadə eləsək daha yaxşı olar. Amma sağlamıqsa qaraciyərimiz və digər orqanlarımız bu yağ və digər məhsulları asanlıqla parçalayır və mübadilə normal gedir. Artıq məhsullar orqanizmdə toplanmır. Əlbəttə bunların bu deməli yağlı və digər belə deyək fast food yeməklərin artıq istifadəsi orqanizmdə mübadilənin zəifləməsinə səbəb olur, yüklənməsinə səbəb olur. Yəni biz hər zaman qeyd edirik ki, xəstələrə xəstəyə hər hansı bir qidanı tamamilə qadağan eləmək mümkün deyil. Yeməyə icazə verilir, amma az-az. Yəni daha çox faydalı qidalara üstünlük verilsin və digər qidalardan isə az-az orqanizmə uyğun şəkildə istifadə olunsun. Çox sağ olun ağam. Ümumiyyət danışıqlar, verilişimizin əvvəlində qeyd etdiyim kimi arterial təzyiqə lal qatil deyilir. Yəni sizdə doktorumuzun sadaladığı heç əlamətlər olmaya da bilər. Amma yenə bir daha deməli yadınıza salmaq istəyirəm ki, daha çox boynun arxasında ağrılar, qulaq nahiyəsində ağrılar, baş ağrıları, halsızlıq kimi, baş gicəllənmə kimi əlamətlər varsa, bunlar müəyyən qədər şübhələndirici əlamətlərdir ki, siqnal rolunu oynayır ki, ola bilsin ki, sizdə artıq təzyiq var. Və bu əlamətlər uzun müddət heç dəyişmədən davam edə bilər. O səbəbdən, əgər yaşınız çoxdursa, əgər sizdə artıq çəki varsa, daima stresə məruz qalırsınızsa, mütləq deməli müayinə olunub, yəni təzyiqin artıb artmadığını müəyyənləşdirir. Lazımdır. Əgər siz Aynur xanımın qəbuluna bu problemlə bağlı yazılmaq istəyirsinizsə, o zaman ekranlarda gördüyünüz Bioloji Təbiət Klinikasının əlaqə telefonları ilə əlaqə saxlayıb yazıla bilərsiniz. Mən çox kiçik bir məlumatı nəzərinizə çatdırmaq istəyirəm. Xüsusilə qadınlara bildirmək istəyirəm ki, Bioloji Təbiət Klinikasında bir aksiya keçirilir. Klinikanın onkoloq mamoloqu Bioloji Təbiət Klinikasında oktyabr ayı ərzində süd vəzlərinin müayinəsini və müalicəsini həyata keçirəcək 50% indirimlə. Əgər siz özünüzdə hər hansı bir şübhəli problemlər hiss eləyirsinizsə, döş qəfəsi nahiyəsində ağrılar hiss eləyirsinizsə, bu zaman bu aksiyadan istifadə edə bilərsiniz və 50% indirimlə oktyabr ayında mamoloq onkoloq Rəna Niftəliyevanın qəbuluna yazıla bilərsiniz. Biz isə davam edək Aynur xanım. Mən istəyirəm diaqnostikaya keçək. Əlbəttə pasiyent şikayətlərlə gələ də bilər, heç şikayətlə gəlməyə də bilər, yaşlı insan ola bilər, cavan insan ola bilər. İstənilən halda təzyiqi ölçüb, hər hansı bir müayinələrlə bu təzyiqin hər hansı bir fəsad verib vermədiyini müəyyənləşdirmək lazımdır. Ən ilk seçdiyiniz müayinə taktikası nədən ibarətdir? Bəli, xəstə ilkin olaraq bizə müraciət etdikdə ətraflı şəkildə anamnez toplanılır, xəstənin şikayətləri dinlənilir. Ondan sonra isə başlayırıq bir sıra laborator və instrumental müayinələrə. İlk olaraq hamımızın bildiyimiz çox sadə bir müayinə üsulu elektrokardioqrafik müayinədən istifadə edirik. Bu müayinə vasitəsilə biz qan dövrəndə olan dəyişikləri, ritmdə olan dəyişikləri müşahidə etmiş oluruq. Həmçinin ürəkdə olan təzyiqin təsirindən yaranan divar qalınlaşmalarının, hansı ki bu xalq arasında buna ürək genişlənməsi daha çox qeyd edirlər. Və bu göstəricilərə görə biz artıq bizdə bir fikir formalaşır ki, təzyiq ürəyi nə dərəcədə zədələyib. Yəni, deməli, təzyiq, ürəyin əgər divarında qalınlaşma varsa, deməli, ürək uzun müddətdir güclə işləyir. Güclə, bəli, yəni yüksək təzyiq qarşısında işləyir. Və özünü qorumaq üçün kompensator olaraq artıq müdafiə mexanizmləri formalaşmağa başlayır. Ona görə bu divar qalınlaşması müşahidə olunur. Həmçinin bundan başqa ikinci etapda exokardioqrafik müayinədən istifadə olunur. Exokardioqrafik müayinə haqqında bir qədər məlumat verim. Bu ürəyin ultrasəs müayinəsidir və çox zaman xəstələrin hər zaman sual verdiyi, yəni şüalanma varmı, yoxmu? Bu müayinə zamanı heç bir şüalanma yoxdur. Ultrasəs dalğalarının
toxumada yayılma prinsipinə əsaslandığı üçün heç bir şualanma qeyd olunmur və bu müayinə vasitəsilə biz ürək boşluqlarını, ürəyin qapaq aparatını, ürəyin yığılma funksiyasını müəyyən edirik və bu müayinə vasitəsilə biz həm təzyiqin səbəbini aydınlaşdıra bilirik, həm də yüksək arterial təzyiqin ürəyin nə dərəcədə zədələdiyini müəyyən etmiş oluruq. Həmçinin ehtiyac olarsa digər hallarda stres test və yaxud treadmill testindən, yəni fiziki yük sınaq testindən istifadə olunur və yaxud Holter müayinəsindən, yəni 24 saatlıq kardioqramma, elektrokardioqramma çəkilişindən istifadə olunur. Həmçinin müxtəlif qan analizlərindən istifadə edirik. Yəni qanın kimyəvi analizindən, qanda xolesterinin miqdarına baxılır, qanda şəkərin miqdarına baxılır. Yəni az öncə qeyd etdim ki, şəkərli diabet xəstəliyi də arterial hipertenziyanın yaranmasına təsir göstərən faktorlardandır. Bəzən xəstələr özləri bilməyə bilərlər ki, şəkər yüksəlmiş ola bilər, heç bir əlamət təzyiq kimi o zaman da heç bir əlamət hiss etməmiş ola bilərlər. Onun üçün bu müayinələr yoxlanılır. Həmçinin CD-nin ümumi analizindən istifadə olunur ki, bu da yəni qeyd etdim ki, bəzən arterial təzyiqin yüksək olma səbəbi böyrək xəstəlikləri olur. Onun üçün də bu analizlərdən istifadə olunur. Bir də bildiyim qədər bioloji təbabət klinikasının laborator müayinələrinin içərisində elə bir müayinə var ki, biz damarların nə dərəcədə zədələndiyini də təyin edə bilərik. Bu nədən ibarətdir? Nə kimi bizə məlumat verir? Biz az öncə qeyd etdik ki, yəni həm ürək xəstəliklərinin əmələ gəlməsinin, həm arterial təzyiqin yüksəlməsinə səbəb xolesterinin qan laxtalarının damarda toplanmasıdır. Yəni bu da damarın daralmağına səbəb olur. Biz homosistein deyilən bir göstəricidən istifadə edirik. Yəni bu qan analizi qanda baxılır bu göstəriciyə. Bu göstərici damarların zədələnməsini göstərir. Yəni damarlar zədələnmədiyi halda nə qədər orqanizmdə xolesterin yüksəkliyi olsa da, qan qatılığı olsa da, yəni damar üzərində toplanmır. Damarın daralmağına səbəb olmur. Sadəcə damar zədələndiyi zaman həmin qeyd etdiyimiz maddələr damarda toplanır və damarın daralmağına, yəni ürəyin işəmi xəstəliklərinə əmələ gəlməsinə, arterial təzyiqin yüksəlməyinə səbəb olur. Bu da yəni çox sadə bir analizdir, homosistein deyilən bir göstərici vasitəsilə damarın zədələnmə dərəcəsini müəyyən edirik. Çox sağ olun. Aynur xanım, çox vaxtı elə ürəyində bir balaca ağrı olan və yaxud da ki, təzyiqi olan xəstə dərhal nəsə indi belə bir dəb düşüb angiografik müayinəyə dərhal cəlb olunurlar. Amma bu özü bir invaziv müayinədir axı. Yəni, damarlara müdaxilə olunur, ora müxtəlif maddələr vurulur. Düz deyilmi? Nə dərəcədə düzgündür dərhal bu angiografik müayinənin aparılması? Ümumiyyətlə, hansı etapda biz artıq bu müayinəyə keçməliyik? Xeyr, əlbəttə ki, təbii hər ürəyin doğru olan və yaxud təzyiqi yüksək olan insanı bu müayinəyə müraciət etməyə düzgün deyil. Kiçik də olsa o da bir yəni müdaxilədir. Onun da müxtəlif fəsadlaşmaları ola bilir. Ona görə xəstə ilk öncə düzgün müayinə olunmalıdır və aydınlaşdırılmalıdır ki, nə dərəcədə damarların zədələnməsi nə dərəcədə müəyyən olunur. O zaman xəstə ilkin etapda, yəni sadəcə kəskin vəziyyətləri demirəm, miokard infarktı halları baş vermiş ola bilər, bu hallara aid deyil. Digər xronika hallarda xəstəyə əvvəlcə müalicə təyin olunur. Xəstə düzgün şəkildə bu müalicəni qəbul edir və müalicədən öncə təbii ki, ilk öncə düzgün həyat tərzi, yəni sağlam həyat tərzi olmalıdır. Bunun üçün düzgün qidalanma, düzgün yəni mümkün qədər fiziki aktivlik olmalıdır və bu şərtlər daxilində xəstə əgər bunlara düzgün riayət edərsə, bu müalicənin gedişində baxılır və çox hallarda effekt alınmış oluruq. Əgər effekt alınmış olmazsa, kəskin hallar yaranırsa, o zaman angiografik müayinəyə müraciət edirik. Aynur xanım, istəyirəm artıq arterial hipertoniyanın bioloji müalicəsindən danışaq. Bildiyimiz kimi, yəni danışdığımız kimi, arterial hipertoniya çox vaxt xroniki gedişata malik olur və heç vaxt pasiyent dərhal heç problem yaranmamış müraciət etmir. Artıq uzun illər hipertoniya fəsad verməyə başlayanda müraciət edir. Bu isə artıq xroniki haldır. Və bu xroniki hallarda bioloji təbabət həm farklı bir yanaşma ilə xəstəyə yanaşır. Yəni, simptomatik müalicələrdən istifadə olunmur demək olar ki. Yəni, dərhal təzyiq salınsın, evə göndərilsin. Lakin bu zaman bilirik ki, problem xəstədə daha etmiş olur. Təzyiqin hələ dərmanlarla salınması, xəstənin müalicə olunması demək deyil, elə deyilmi? Ümumiyyətlə, burada, bu etapda müalicələr hansı ardıcıllıqla aparılmalıdır? Bioloji təbabət xroniki ürək xəstəliklərinin müalicəsi ilə məşğul olur. Yəni, hipertoniya xroniki xəstəlikdir, uzun illər davam edir. Və uzun illər yəni hipertoniya xəstəliyinə əziyyət çəkən bir şəxs müəyyən müxtəlif kimyəvi dərmanlar qəbul etmiş olur. Yəni və bu zaman orqanizmdə ürəyin, qaraciyərin, böyrəklərin funksiyası pozulmuş olur. Yəni həm xəstəliyin təsirindən, həm qəbul olunan kimyəvi dərmanların təsirindən və bu orqanların funksiyası pozulduqda orqanizmdə maye toplanmağa başlayır. Ətraflarda maye, aşağı ətraflarda maye toplanır, şişkinlik olur. Bu həm estetik cəhətdən xoş
olmur. Həm də hərəkət zamanı, yəni hərəkətə məhdudluq yaradır, çətinlik yaradır. Hətta ağrı da verə bilər. Bəli, çox güclü ağrı verir, dəri dartılmış olur və dərinin nahamarlığı pozulduğu üçün yaralar da, xoralar əmələ gələ bilir. Və artıq get-gedə depressiya özünə qapanma halları olur, daha çox az hərəkət etməyə başlayırlar. Az hərəkət etdikcə piylənmə olur, piylənmə olduqca yenidən ürəyə ikincili yük düşür və təzyiq yüksələr, yəni qüsurlu dövran yaranmağa başlayır. Və bioloji təbabətdə xəstəliyin müalicəsində fərqli baxış mövcuddur. Yəni, siz qeyd etdiyiniz kimi simptomlar deyil, səbəb aradan qaldırılmağa çalışılır. Və belə bir fikir var ki, dərman nə qədər tez təsir edərsə, o qədər yüksək toksikidir. Yəni, kimyəvi dərmanlar tez təsir edir, təzyiq aşağı salır, xəstə yəni, gözlə görür ki, təzyiq aşağı düşdü, əlamətlər keçdi, ona kifayət edir. Amma bu düzgün yanaşma tərzi deyil. Bioloji təbabət isə mərhələlərlə, yəni 6 fazalı bioloji cədvəl üzrə mərhələlərlə xəstəliklərin müalicəsini aparır. Birinci mərhələdə drenaj detoksikasiya mərhələsi aparılır ki, yəni orqanizm həm xəstəliyin nəticəsində yaranan, həmçinin müxtəlif dərmanların təsirindən toplanan toksinlərdən təmizlənir. İkinci mərhələdə qeyd etdik ki, müxtəlif hormonal pozğunluqlar baş verdiyi üçün arterial təzyiq yüksəlmiş olur. Ona görə immun hormonal sistem bərpa olunur və sonuncu mərhələdə isə zədələnmiş orqanın bərpası aparılır. Yəni, xüsusi suist orqan preparatları vasitəsilə məhz o zədələnmiş orqanlar bərpa olunur. Hansı ki, hipertoniya xəstəliyi zamanı hədəf orqanlar var ki, ürək, göz, beyin, böyrəklər, bunlar hədəf orqanlardır və bu orqanların zədələnməsi müşahidə oluna bilir. Deməli, hipertoniya xroniki xəstəlik olduğu üçün birinci ümumi orqanizmin təmizlənməsi ilə başlanmalıdır. Buna da dedik ki, drenaj detoksikasiya. Ümumiyyətlə, drenaj nə deməkdir? Yəni, hansı müalicə üsulu ilə bədəndən zərərli, zəhərli maddələri təmizləmək olar? Yəni, müxtəlif dərman preparatları vasitəsilə, bunlar vena daxili yer edilərək, orqanizmdən zərərli maddələr kənarlaşdırılır. Yəni, infuzion terapiya istifadə olunur. Bəli, infuzion terapiya istifadə olunur. El dilində sistem deyilir əslində. Əslində, adətən çox sevirik Azərbaycan xalqı olaraq sistem, amma faydalı halda istifadə etmək lazımdır və hər bir xəstəyə uyğun, yəni hər hansı bir tamaşaçılarımız deyib, hər hansı bir sistem xeyirlidir deyə düşünməsinlər. Düzgün şəkildə o sistemə düzgün dərmanlar, infuzion terapiyaya düzgün dərmanlar əlavə olunmalıdır. Yəni, burada məqsəd odur ki, qan çoxlu maye ilə yuğulmalıdır. Təmizlənsin, bəli. Yəni, zərərli maddələrdən təmizlənsin və orqanizmə uyğun düzgün drenaj preparatları seçilir. Aha. Bir də, bax, bu drenajın bir əhəmiyyətini də istəyirəm qeyd eləyəsiniz. Bildiyimiz kimi, ümumiyyətlə, orqanizmdə bütün orqanlar bir-biri ilə əlaqədardır. Və hər bədəndə əgər mübadilə pozğunluğu varsa, orqanizmin yüklənməsi gedir. Və bioloji təbabətdə orqanizmə bütöv baxıldığı üçün İstər arterial təzyiq, istər digər bir xroniki xəstəliklə müraciət edən xəstələrdə bütün bizim bu orqanizmimizin təbii təmizləyici orqanları təmizlənməlidir. Məsələn, həm böyrəklər, həm qaraciyər. İstəyirəm, bu haqda danışasınız. Yəni, bəli, bu həmçinin qan təmizlənməlidir və biz bunun üçün orqanizmi təmizləmək üçün qeyd etdik ki, drenajdan istifadə edirik, həmçinin azonoterapiyadan istifadə edirik. Azonoterapiya vasitəsilə maddələr mübadiləsi yaxşılaşır, qanda xolesterinin miqdarı azalır, damarları genişləndirici təsir göstərir. Həmçinin plazmaforezdən bioloji təbabət klinikasında istifadə edirik. Həm ürək xəstəlikləri olan insanlarda, həmçinin arterial hipertoniyadan əziyyət çəkən insanlarda plazmaforez qanda olan zərərli maddələri təmizləmək üçün istifadə olunur. Həmçinin xolesterin yüksəkliyi olan insanlarda biz bunu müvəffəqiyyətlə istifadə edirik və bu bizim müalicə müddətimizi 2 dəfəyə qədər azaldır. Hansı ki, biz sadəcə dərmanlarla daha uzun müddətdə müalicə aparacaqdıqsa, plazmaforez istifadə etdikdə 2 dəfəyə qədər həmin müddət azalmış olur. Deməli, plazmaforez və digər müayinələrin aparılması üçün əslində laborator müayinələr sizə müəyyən qədər köməyini eləyir. Əgər pasiyent artıq yüksək, çox yüksək xolesterinlə gəlibsə, əlbəttə, aparılan sistem drenaj müalicələrlə bir qədər uzun vaxt lazımdır ki, orqanizm təmizlənsin. Amma istifadə olan bu əlavə müayinə metodları, dediyimiz kimi plazmaforez müalicə metodu, bunlar kömək eləyir ki, bədən tezliklə o zərərli maddədən azad olsun. Bir də Aynur xanım, üzr istəyirəm. Deməli, azon terapiyanın əhəmiyyətindən danışmaq istəyirəm. Biz bilirik ki, ümumiyyətlə, arterial hipertenziya zamanı bədənin qana olan ehtiyacı da azalır axı, elə deyilmi? Artır daha doğrusu. Yəni, damarlar daraldığına görə müxtəlif orqanlar, belə deyək, daha çox oksigen acılığına məruz qalır. Azon da bilirik ki, daha çox oksigen az gedir. Azon da bilirik ki, əsasən elə oksigen molekulasından ibarətdir.
Və burada azolun əhəmiyyəti nədən ibarətdir? Yəni, orqanizmin ehtiyacı olan oksigen, həmçinin azonoterapiya vasitəsilə orqanizmə daxil olmuş olur. Ona görə qeyd etdik ki, orqanizm oksigenlə təmin olunduğu üçün maddələr mübadiləsi yaxşılaşır. Artıq damarlarda, biz qeyd etdik ki, qan az olanda oksigen yaxşı getməyəndə, yəni damarlar daralmış olur. Damarların və azonoterapiya damar genişləndirici təsirə malikdir. Damarlar genişləndiyi zaman reflektor olaraq arterial təzyiqin də aşağı düşməsi müşahidə olunur. Yəni hətta azonoterapiyasının özünü sadəcə aparmaqla belə arterial təzyiqin ezməsinə nəticələr əldə etdiyimiz xəstələrimiz də var ki, sadəcə arterial, yəni heç bir dərmanlar, əlavə dərmanlar istifadə etmədən azonoterapiyadan istifadə etməklə arterial təzyiqi normallaşdırmaq mümkün olur. Bir də istifadə etdiyiniz dərmanların xüsusiyyətinə toxunmaq istəyirəm. Bioloji, deməli, təbiət klinikasında bioloji preparatlar istifadə olunur və bu preparatlar adi kimyəvi dərmanlardan, simptomatik müalicəyə səbəb olan dərmanlardan fərqlidir. Bu dərmanların fərqli cəhəti nədən ibarətdir? Yəni, bioloji təbabətdə biz izopatik terapiyadan istifadə edirik ki, bu nədir? Yəni, törədicinin özündən alınan dərman maddəsidir. Yəni, bioloji dərmanlar, ilk öncə onu qeyd edim ki, digər kimyəvi dərmanlar kimi zərərli yan təsirləri yoxdur. Yəni, sadəcə orqanizmin, yəni xəstəliyin sağalması üçün yönləndirilmiş dərmanlardır. Yəni, elə arterial hipertoniya misalında qeyd edim ki, hipertoniya xəstəliyindən əziyyət çəkən yəni, bir insan uzun müddət bu xəstəlikdən əziyyət çəkdikdə orqanizmdə digər xroniki xəstəliklərdə olduğu kimi bu xəstəlik zamanında asidoz müşahidə olunur. Yəni, orqanizmin pH-ı turşuluğa doğru dəyişmiş olur və bu zamanda orqanizmdə, yəni hüceyrələrdə və mitoxondriyədə Krebs sikli pozulur. Yəni orqanizmdə ATP enerji əmələ gələ bilmir. ATP bizim üçün enerji mənbəyidir. Ona görə insanlar daha çox yorğun hiss edirlər özlərini. Bəli, yəni enerji əmələ gələ bilmir. Və nəticədə süd turşusu əmələ gəlir ki, süd turşusu da ikisinin orqanizmə zərərli təsir göstərir. Orqanizmdə əzələ ağrılarına səbəb ola bilir. Və biz bioloji təbabətdə belə bir preparatımız var. Sanovis süd turşusundan hazırlanan preparatdır. Və biz bu preparatdan istifadə etməklə həmin orqanizmdə yaranan süd turşusunu parçalanmış oluruq. Yəni törədicinin özündən alınan dərmanla artıq problemi əldə etmiş oluruq. Çox sağ olun, Ağa xanım. Hürmətli tamaşaçılar, gördüyünüz kimi bioloji təbabət böyük bir elmdir əslində və bu bioloji müalicələrlə, yəni bioloji üsullarla müalicə almaq istəyirsinizsə, bu zaman bioloji təbabət klinikasını üst tuta bilərsiniz. İstənilən ürək problemi olan arterial təzyiq və digər xəstəlikləri olan insanlar tam təbii bioloji alman müalicə üsullarına deməli, əsaslanmış bir müalicələrlə bioloji təbabət klinikasında müalicə ala bilərlər və əgər siz qonağımız olan Aynur xanımın qəbuluna yazılmaq istəyirsinizsə, o zaman ekranlarda gördüyünüz telefon nömrələri ilə doktorumuzun qəbul günlərini öyrənib yazıla bilərsiniz. Və sonda yenə bir məlumatı çatdırım xanımlarımıza. Bioloji təbabət klinikasında oktyabr ayı ərzində onkoloq, mamoloqun süd vəzlərinin müayinəsi 50% endirimlə aparılacaq və eyni zamanda süd vəzlərinin ultrasəs müayinəsinə də 20% endirim təşkil olunub. O zaman, yəni hörmətli xanımlarımız, əgər siz hər hansı bir problem hiss edirsinizsə, o zaman onkoloq, mamoloqun qəbuluna endirimlə yazıla bilərsiniz. Bugünlük isə verişimiz bu qədər. Sağ olun, gələn görüşlərə dək. Hel firmasının müasir homeopatik dərman vasitələri bugün bütün dünyada tanınır. Şirkətdə 1300-dən artıq işçi çalışır. Hel şirkəti tibb aləmində öz yumuşaq, effektli təsiri və ziyansızlığı ilə uğurlu bir nümunədir. Firmanın yerləşdiyi Baden-Baden şəhəri bugün bütün dünyada Helin mərkəzi kimi tanınır. Bizim amalımız və məqsədimiz homeopatiya ilə ənənəvi təbabət arasında bir körpü yaratmaqdır. 20 ildən artıqdır ki, Almaniyanın Hel dərman preparatları dünyanın hər yerində uğurla tətbiq edilir və yüksək farmasevtik standartlara cavab verir. Hel 1936-cı ildə Dr. Hans Heinrich Rekevik tərəfindən yaradılmışdır. Rekevikin məqsədi homeopatiyanın müsbət tərəflərini ənənəvi təbabət ilə birləşdirərək onlar arasında körpü yaratmaq idi. Bu istək homotoksikologiya ilə həyata keçirildi. Artıq dərc olunmuş tədqiqatlarda Hel preparatlarının hepatoprotektor, virus əleyhinə və immunomodulator təsirləri öz təsdiqini tapmışdır. İldə 90 milyon ampula istehsal etməklə Hel homeopatik inyeksiyaları bütün dünyada geniş yayılmışdır. Hel məhsullarının istehsalında Alman farmakologiyası ilə homeopatik farmakologiya mühüm rol oynayır. Hel preparatları və homotoksikologiya 21-ci əsrin müasir təbabətinə ən uğurlu misaldır.